إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد. Bir daha sizlərin hər birinizi Uca Allahın salamı ilə salamı ilə əziz qardaşlar. Əssəlamu aleykum və rəhmətullah və bərəkatuh. Deməli, əziz qardaşlar, bilirsiniz ki, bizim dinimiz nəsiyyət dinidir. Peyğəmbər sallallahu aleyhi və səlləm də hədislərin birində buyurur ki, Əd-dinun nəsihə, din nəsihətdir. Yəni, bir-birinə xeyri tövsiyə etmək, şərdən çəkindirmək. Qardaşlara da, müsəlmanlara da yaraşan odur ki, bir-birlərinə nəsihət etsinlər, bir-birlərinə xeyri tövsiyə edib, pis işlərdən, şər işlərdən çəkindirsinlər. Və biz sələflərimizin, sələflərin həyatına baxanda görürük ki, onlar da bu cür idi. Onlar bir-birindən daim nəsihət istəyərdilər, bir-birinə xeyri tövsiyə edib, şərdən çəkindirərdilər. Onların həyatına baxdıqda, baxmayaraq ki, alimdilər. Elmdə müəyyən bir dərəcələrə çatıblar. Yenə də öz elmli digər alim qardaşlarından nəsihətlər istəyirdilər. Və bunlardan biri də Əbu'l-Qasim Əs-Səbti adında bir alim idi. Baxmayaraq gözü alimdir, özü kimi alim bir qardaşdan o da nəsihət istəyir. Şeyxülislam İbn Teymiyyə rahimehullahdan. Və Şeyxülislam da ona həmən o tələbinə cavab verir, ona gözəl bir şəkildə nəsihət edir. Mən də istəyirəm ki, həmən o nəsihətin bir hissəsini müxtəsər olaraq, əslində bu kiçik bir kitabdır, müxtəsər olaraq başlığından biraz həmən nəsihətin sizlərə çatdırım Allah azizlə. Şeyxülislamdan nəsihəti istəyəndə, Şeyxülislam deyir ki, nəsihətə gəldikdə, Allahın və Rəsulunun nəsihətindən daha faydalı bir nəsihət bilmirəm. Ona nəsihət istəyir, o deyir ki, Allahın və onun Rəsulunun nəsihəti ən faydalısıdır. Və başlayır ona Allahın kitabından və Peyğəmbər s.ə.v sünnəsindən nəsihətlər etməyə və bir neçə ayə və hədis oxuyur. Yəni, daha doğrusu yazır, ona göndərir. Ayələrdən biri odur ki, Uca Allah buyurur ki, وَلَقَدْ وَصَّيْنَا الَّذ۪ينَ اُوتُوا الْكِتَابَ مِنْ قَبْلِكُمْ وَإِيَّاكُمْ اَنِ اتَّقُوا اللّٰهِ Biz sizdən əvvəl kitab verilənlərə də, sizə də Allahdan qorxun deyə buyurduk. Bu ayədə, yəni ona dəlil var ki, Allah subhanə və teala'dan qorxmaq, təqvalı olmaq, bizdən öncəki bütün peyğəmbərlərə, bütün insanlara əmr olunmuş bir əmrdir. Çünki burada Allah subhanahu wa ta'ala vurur ki, biz sizdən əvvəl kitab verilənlərə də, sizə də Allahdan qorxun deyə buyurduq. Və həmçinin buyurur ki, Allah subhanahu wa ta'ala, Yə eyyuhən nəs, ittəqu rabbəkum. Ey insanlar, Rəbbinizdən qorxun. Və bütün insanlara deyir. Bütün insanlara deyir ki, Rəbbinizdən qorxun. Və həmçinin bütün iman gətirənlərə, başqa bir ayədə iman gətirənlərə deyir ki, Yə eyyuhəllədinə əmənuttəqullah. Ey iman gətirənlər, Allahdan qorxun. Və başqa bir ayədə Allah subhanə və teala öz peyğəmbərinə, Yə eyyuhənnəbi yuttəqillə. Ey peyğəmbər, Allahdan qorx. Allaha qarşı təqvalı ol. Baxın, bu bir neçə ayələrdə Allah subhanə və teala birinci xəbər verir ki, sizə də, sizdən öncəkilərə də, yəni Allahdan qorxmağa əmr etmişik. Sonra bütün insanlara Allahdan qorxmağa əmr edir. Sonra möminlərə, müsəlmanlara Allahdan qorxmağa əmr edir. Və hətta öz peyğəmbərinə belə Allahdan qorxmağa əmr edir. Allah subhanə və teala. Bu, Qurandan. Və daha sonra Şeyxülislam sünnədən, yəni təqva ilə bağlı bir hədisi yazır və deyir ki, burada Peyğəmbər sallallahu aleyhi və səlləm o vaxt ki, Muaz radiyallahu anhunu Yəmənə
müəllim olaraq göndərəndə ona deyir ki, Ya Muaz, ittəqillaha heysuma kunt. Ey Muaz, harda olursan ol, Allahdan qorx. Və ətbi səyyətəl həsənəti təmhuha. Və pislikdən sonra yaxşı bir əməl gətir ki, pis əməldən sonra yaxşı bir əməl et ki, hətta onu silsin. Və xaliqin nəsə bi xuluqin həsən. Və insanlarla gözəl əxlaqla davran. Və bunu nə zaman deyir Peyğəmbər sallallahu əleyhi və səlləm? Muaz radiyallahu anhunu Yəmənə göndərəndə. Və sələflər bu nəsiyyətə çox böyük əhəmiyyət verirlər, əziz qardaşlar. Baxın, burada nəsiyyət edən Peyğəmbər sallallahu əleyhi və səlləm düzdür və nəsiyyət edilən də Muaz radiyallahu anhudur. Və Muaz radiyallahu anhu sahabələrin içərisində öz elmi ilə, öz təqvası ilə və Peyğəmbər sallallahu əleyhi və səlləmə yaxınlığı ilə seçilən sahabələrdən idi. Necə ki, başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm Muaz'a deyir ki, radiyallahu anhuya, Ya Muaz, vallahi inni la uhibbuk. Ey Muaz, Allah'a and olsun ki, mən səni sevirəm. Bax, öz Muaz'ı, öz sahabəsini sevməsini ona bildirir. Yəni, bunları Şeyxülislam nəyə görə qeyd edir? Yəni ki, bu nəsiyyəti, bu vəsiyyəti kimə eləyir sallallahu aleyhi ve sellem? Bu cür əzəmətli bir sahabəyə, özünün çox sevdiyi bir sahabəyə. Yəni Peyğəmbər sallallahu aleyhi ve sellemin yanında Muaz radiyallahu anhunun böyük bir hörməti var idi. Və həmçinin Muaz radiyallahu anhu halalı, haramı ən yaxşı bilənlərdən idi. Və həmçinin Muaz radiyallahu anhu hətta kiçik vaxtlarından Peyğəmbər sallallahu aleyhi ve sellem mininə mindirərdi. Öz arxasına mindirərdi miniyin, onunla gedərdi və ona bir çox nəsiyyətlər, vəsiyyətlər eləyərdi. Yəni bu cür fəzilətli bir sahabəyə Peyğəmbər sallallahu aleyhi ve sellem bu nəsiyyətini eləyir. Peyğəmbər sallallahu aleyhi ve sellemin Muaz radiyallahu anhuya etdiyi bu vəsiyyətin, nəsiyyətin bir çox yəni ki, faydaları var. Onlardan da biri odur ki, bu çox əzəmətli nəsiyyətdir. Niyə görə? Çünki bax, baxmayaraq ki, Muaz radiyallahu anhunun dərəcəsi bu qədər üstün idi, Peyğəmbər sallallahu aleyhi ve sellem ona bu nəsiyyəti edir. Yəni bu nəsiyyətin, Peyğəmbər sallallahu aleyhi ve sellem etdiyi bu nəsiyyətin hər bir kəsin ehtiyacı var. Hətta hər bir böyüyün, kiçiyin, qadının, kişinin, alimin və başqasının. Heç kim ehtiyacsız deyil bu nəsiyyətdən. Hamının bu nəsiyyətə ehtiyacı var. Əgər kimsə özünün üstün dərəcəsinə görə və elminə görə belə bir nəsiyyətdən ehtiyacsız olsaydı, o elə Muazın özü olardı. Peyğəmbər sallallahu aleyhi ve sellem Muazı etməzdi bu nəsiyyəti, başqa birini eləyərdi. Yəni, daha, məsəl üçün, elmdə zəif olan bir səhabəsinə ediyərdi. Amma Peyğəmbər sallallahu aleyhi ve sellem bu nəsiyyəti sahabələrin ən üstünlərindən olan Muaz radiyallahu anhu eləyir. Bu da ona dəlildir ki, insanın qədrinin çox olması onu, yəni, bu nəsiyyətdən ehtiyacsız etmir. Ehtiyacı var yəni. Hətta alim belə olsa, əzəmətli elmə sahib olsa belə, nədir, onun bu nəsiyyətə ehtiyacı var. Bir də ki, bir məsələ var. Yəni, insan nə qədər qədri artırsa, nə qədər elmi artırsa, digər insanlara faydası artırsa, elə onun nəsiyyətə daha çox ehtiyacı olur. Çünki o digər insanlara nəsiyyət verir, fayda verir, elm verir və şeytan onu yoldan azdırmağa daha çox hərisdir. Şeytan çalışır ki, bu faydanı aradan qaldırsın. Bu insanlara faydalı olan, bu cür xeyirli insanın faydasını azaltsın. Və ona müxtəlif şübhələr gətirə bilər, onu yoldan, haqq yoldan saptırmağa çalışa bilər. Ona görə də yəni insanın qədri nə qədər çoxalırsa, elmi nə qədər çoxalırsa, şeytan çalışır ki, onu elə bir o qədər də haqdan azdırsın. Həris olur. Yəni, adi insanla alim fərqlidir. Şeytan alimlərin üzərində daha çox həris olur ki, onları haqq yoldan saptırsın. Və həmçinin faydalardan, yəni bu nəsiyyətin əzəmətli olmasına dair faydalardan Peyğəmbər sallallahu aleyhi ve sellem, baxın, Muaz radiyallahu anhuya and içir ki, mən səni həqiqətən sevirəm. Yəni, bu nə deməkdir? Yəni, insan sevdiyinə həmişə çalışır ki, ən xeyirli nəsiyyət eləsin. Peyğəmbər sallallahu aleyhi ve sellem oxuduğumuz o hədisdə deyir ki,
ey Muaz, vallahi mən səni sevirəm. Yəni insan sevdiyinə, hörmət bəslədiyinə daha yəni xeyirləri daha çox əhatə edən həmişə nəsihətlərini edir. Və həmçinin insan bilməlidir ki, qardaşlar, onun üzərində iki cür haqlar var. Həm Allahın haqları var, yəni insanın özü ilə, Rəbbi ilə arasında olan haqlar var və həmçinin insanın özü ilə digər insanlar arasında olan haqları var. Və yenə də başqa bir hədisdə Muaz radiyallahu anhuya Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Haqqullahi aləl ibəd ən ya'buduhu və lə yuşriku bihi şeyə. Allahın qullar üzərində olan haqqı odur ki, ona ibadət etsinlər, ona heç bir şey şərik qoşmasınlar. Yəni ki, yəni Allahın qullar üzərində olan haqqı nədir? İnsanların ona ibadət edib, ona heç bir şey şərik qoşmamaları. Və həmçinin insanın digər insanlarla da arasında olan bəzi haqlar var ki, ona riayət eləməlidir. Və ola bilər ki, həmən o haqlarda insan müəyyən xətalar etsin. Müəyyən nöqsanlara yol versin. Yəni, çünki insandır, xətakardır. Mütləq yəni ondan müəyyən bir xətalar baş verir. Və baxın, Peyğəmbər sallallahu aleyhi ve sellem hədisdə nə deyir? Birinci deyir ki, Allahdan qorx, harda olursansa ol, Allahdan qorx. Sonra deyir ki, bir pis əməldən sonra yaxşı əməl et ki, hətta həmən o pisliyi silib aparsın. Çünki yəni, mümkün deyil. Yəni, Allahın rəhm etdiyi insanlardan başqa, yəni insanın xətaya düşməməsi, yəni çətin məsələdir. İnsan xətaya düşür yəni. Müəyyən bir xətalar eləyir, amma bu o demək deyil ki, xəta edirsə təmizlənmə yolu yoxdur. Var. İnsan xəta eləyə bilər və Allah Subhanahu wa Taala da bunu bilir və ona görə də öz peyğəmbərinə öyrədib ki, bizlərə buyursun ki, insan yəni əgər bir pislik edərsə ardınca yaxşılıq etsin, bir yaxşı əməl etsin ki, hətta o pisliyi silib aparsın. Necə ki, başqa bir hədisdə də gəlir ki, insan bir xəta etdikdə, bir günah etdikdə onun qəlbinə qara bir nöqtə düşür. Əgər o Allahdan bağışlanma diləyərsə, bu günaha görə tövbə eləyərsə, həmən o xəta, həmən o nöqtə onun qəlbindən silinir və onun qəlbi təmizlənir. Necə ki, bilirsiniz, qardaşlar, adicə məsəl üçün dünyavi olan xəstəliklərdə həkim həmişə dərmanı nə zaman yazır xəstəyə? İnsan xəstələnəndən sonra. Sən məsəl üçün xəstələnir, hər hansı bir onda problem çıxır və onun xəstəliyinə uyğun bir şəkildə həkim ona həmişə dərman yazır ki, hətta onun xəstəliyi təmizlənsin. Və günahlar da belədir. Yəni, görürsən, orada deyir ki, pisliyin ardınca yaxşılıq gətir ki, hətta onu silsin. Yəni, pisliyin ardınca yaxşılıq xəstəlikdən sonra olan dərman kimidir. Onu silib aparır, onun izini, əsərini silib aparır. Yəni, xəta eləməmək, yəni, belə deyək ki, Adəm övladına xas bir şeydir, yəni, xətakardır. Adəm övladı xətakardır və başqa bir hədisdə də Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Kullu bəni Ədəm xatta və xayrul xatta inət təvvəbun. Bütün Adəm övladı xətakardır. Hər kəs bilməyən bir xətalar edir və xətakarların da ən xeyirlisi tövbə edənlərdir. Ona görə yəni, insan hər hansı bir xəta edərsə, bu demək deyil ki, o ümitsizliyə qapanmalıdır. Allahın rəhmətindən ümidini üzməlidir. Xeyr, Allah Subhanahu wa Taala rəhimlidir, bağışlayandır. Qulların tövbə etdikləri zaman, ondan bağışlanma dilədikləri zaman onları bağışlayır, günahlarından keçir, hətta nəinki günahlarından keçir, hətta onlara əlavə əcirlər də verir. Həm onun günahını silir, həm də o etdiyi tövbəyə görə ona əlavə olaraq əcir də verir. Bax, bu hədisin ləfsinə baxın, deyir ki, pislikdən sonra yaxşılıq edin ki, hətta o pisliyi silsin. Bu tək pisliyi silməklə qalmır. Həmən o etdiyin həsənətin özünün də əlavə olaraq sənə əcir var. Tövbə etdiyin üçün də sənə əcir var. Bax, gör, bax, Rəbbimiz o qədər rəhimlidir ki, yəni, bizə hər şeyi bol ehsan eləyir. Hətta, məsələn, görsən, bir günah eləyirsən, bir günah yazılır. Bir yazılır. Amma bir yaxşı iş görürsən, 10 qat artıq yazılır. Hətta 700 mislinə qədər. Yəni, Rəbbimiz bizə qarşı çox cömərtdir və sadəcə bizdən
pis əməllərdən çəkinməyi və yaxşı işlər görməlisidir. Yaxşı işləri bir artıqlamasına verir. Hətta bəzən 700-dən də artıq verir. O insan ixlasına, niyyətinə qayıdır. Və ona görə də insan yəni xəta edərkən, günah edərkən ümitsizliyə qapılmamalıdır və bilməlidir ki, onun bağışlayan bir Rəbbi var. Rəhimli, mərhəmətli Rəbbi var. Bütün günahları bağışlayan Rəbbi var. Necə ki, başqa bir qudsi hədisdə gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Allah subhanahu wa ta'ala rivayet edir ki, Ya ibadi, ey qullarım, innakum tuxtiuna leyla ve nahar. Siz gecə və gündüz xətalar edirsiniz. Gecə və gündüz bax. Ve ana ağfiru zunuba cemi'a. Mən isə bütün günahları bağışlayıram. Məndən bağışlanma diləyin, mən sizin günahlarınızı bağışlayıram. Bax, Allah subhanahu wa ta'ala özü bizə buyurur ki, ey qullarım, bilir axı, bizi yaradan Rəbbimiz bizim halımızı bilir. Bizim yəni günah edəcəyimizi bilir. Və ona görə deyir ki, ey qullarım, siz gecə və gündüz xətalar edirsiniz, günahlar edirsiniz. Amma yəni unutmayın, sizin rəhimli, mərhəmətli, bağışlayan Rəbbiniz var. Ona görə və ana ağfiru zunuba cəmi'a. Mən isə bütün günahları bağışlayıram. Amma necə? Bağışlanma diləyin. Ona görə deyir, məndən bağışlanma diləyin. Mən sizi bağışlamayın. Yəni ki, günahlardan da təmizlənmək üçün nədir? Yenə də biz bağışlanma diləməliyik ki Allahdan. Tövbə eləməliyik ki, hətta Allah subhanahu wa ta'ala bizim o günahlarımızı bağışlasın. Yəni peşmançılıq çəkməliyik. Rəbbimiz bağışlayandır. Ona görə insan günah etdikdə, xəta etdikdə ümitsizliyə qapılmamalıdır və Rəbbinin rəhmətini umaraq Allaha tövbə edib bağışlanma diləməlidir. Və əziz qardaşlar, uca Allahdan dilərəm ki, bu Şeyxülislamın bu gözəl nəsihəti bizim üçün faydalı olsun. Çünki Şeyxülislam amma yəni ki, əsas olaraq Quran və sünnəni gətirir. Və bu da bizim alimlərimizin, əhlüsünnə alimlərinin Quran və sünnə necə bağlı olduqlarını göstərir. Yəni, nəsihət edəndə bir çox özündən də kəlimələr deyə bilər. Düzdür, amma Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsindən və Allahın kitabından deyir. Və biz də onları örnək götürməliyik. Biz də onların yoluna gedib Quran və sünnəyə sıxı sarılmalıyıq. Quran və sünnədə olan əmrlərə, qadağalara riayət etməliyik. Yəni təqva nədir? Orada görsən deyir, harda olursan Allahdan qorx, təqvalı ol. Yəni Allahın əmrlərini yerinə yetir, qadağalarından çəkin. Və bu da Allahdandır. Allahdan olan nur ilə, Allahın müvəffəqiyyəti ilə. Allah müvəffəq eləməsə biz Allaha qarşı təqvalı dolanmalıyıq, Allaha itaət edə bilmərik, Allahın qadağan etdiklərindən çəkinə də bilmərik. Və yenə də hətta o itaətlərdə belə, qadağanlardan çəkinəndə belə nə edirik? Biz Allahdan yardım istəyirik. Çünki Allahın yardımı olmazsa biz heç bir xeyrə müvəffəq ola bilmərik. Və bax, bunun özündə də bizim Rəbbimizin rəhimliyi yenə də üzə çıxır ki, gör nə qədər Rəbbimiz rəhimlidir ki, bizə müəyyən şeyləri qadağan eləyib, amma o qadağanlardan çəkinmək üçün bizə yardım eləyir. Başı boş bıraxmır bizi. Yardım edir ki biz çəkinək. Çünki yardım etməsə çəkinə bilmərik. O qədər acizik yəni biz. O qədər acizik. Və yaxud da ki bizə müəyyən bir əmrlər eləyir, itaətləri əmr eləyir. Amma bizə yardım etməsə biz o itaətləri də edəmərik. Acizik. Ona görə də istər itaətləri yerinə yetirəndə, istər günahlardan çəkinəndə biz daim Rəbbimizdən bizi müvəffəq etməsini, bizə yardım etməsini İstəməliyik və bilməliyik ki, Rəbbimiz rəhimlidir, mərhəmətlidir, bizi eşidir və bizə yardım edər. Ona görə ümitsizliyə qapılmaq olmaz və həmçinin istər xeyir işləri görəndə və ya günahlardan çəkinəndə mütləq Rəbbimizdən yardım diləməliyik. Müvəffəqiyyət Allahdandır və bununla kifayətlənirik. Subhanəkallahu və bihamdik və əşhədu ən lə iləhə illə ənt, əstəğfiruka və ətubu ilək.